Elxan Rızayev 1994-cü ilin aprelin 15-də Sabirabadın Qəzli kəndində anadan olub. Bakı Dövlət Kompüter Kollecini bitirəndən sonra 3 il idi ki, Qaraqaşlı kənd tam orta məktəbində informatika fənnini tədris edirdi. Şagirdləri üçün örnək olan Elxan müəllim vətən müharibəsinə də sinifdən gedib. Çalışırdı ki, müasir fən kimi informatikanı sevdirsin və uşaqlar sevirdilər. Və bugün də uşaqlar onun yolu davam etdirirlər və onun həm müəllim kimi əməyi, həm də ki, qəhrəman əskər kimi göstərdiyi şücaət, mərdlik bütün məktəblilərimiz üçün nümunəvidir. Elxan Rızayev ali təhsil almaq üçün 2020-ci ildə Sumqayıt Dövlət Universitetinə qəbul olunmuşdu. Amma həmin il vətən müharibəsi başladı və Elxan da döyüşlərə qatılmağı üstün tutdu. Cəbrayıl Qubadlı istiqamətində gedən döyüşlərdə iştirak edib. Son döyüşü noyabrın 1-də Qubadlının Çardağlı kəndində olub. Dövlət başçısının sərəncamları ilə Elxan Rızayev ölümündən sonra vətən uğrunda cəsur döyüşçü eləcə də Cəbrayılın və Qubadlının azad olunmasına görə medalları ilə təltif edilib. Şagirdlərinə informatikanı tədris etdiyi sinif də indi onun adını daşıyır. Bu 10-cu siniflərdə son zəng günü yol qırağından bayraq düşürmüş, onu gətirdi evə, saxladı onu kitablarının yanında. Şəhid olandan sonra baxdım ki, bayraq orada yoxdur, aparıb onu sinif otağına asılmış. Yəni o qədər bayrağa, o qədər vətənə, millətə o sevgisi var idi ki. Şəhid Bəxtiyar Mayılov isə 1995-ci ilin aprel ayının 13-də Sabirabad rayonunun Surra kəndində dünyaya göz açıb. O da vətən müharibəsinə könüllü gedib. Tovuz hadisələri onu da adını könüllülər sırasına yazdırmağa sövq edir. Torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə cəsurluğu, mərdliyi, qorxmazlığı ilə seçilib. Cəbrayıl, Füzuli, Qubadlı istiqamətində gərgin döyüşlərdə döyüşüb. Axır döyüşü 21 oktyabrda oldu. Qubadlının alınması uğrunda gedən döyüşlərdə, gərgin döyüşlərdə, qeyri-bəbər döyüşlərdə öz igidliklərini göstərərək, öz döyüş yoldaşlarının bir yerdə qəhrəmancasına şəhid oldu. Ailə üzvləri deyir ki, Bəxtiyar çağırış vərəqəsini səbirsizliklə gözləyirdi. Sanki bugün üçün gəlmişdi dünyaya. Döyüşlər zamanı da öz üzərinə düşən vəzifəsini layiqincə yerinə yetirə bilib. Bəxtiyar Mayılov vətənpərvər övlad idi. Canından, necə ki canından keçdi, canından keçən oğlu idi, vətəni sevən idi. Atasından, anasından vətəni çox istəyirdi. Şəhid Bəxtiyar Mayılovun adı Surra kənd tam orta məktəbində təhsil aldığı sinifə verilib. Dövlət başçısının sərəncamları ilə isə vətən uğrunda, hərbi xidmətlərə görə, Cəbrayılın və Qubadlının azad olunmasına görə həmçinin cəsur döyüşçü medalları ilə təltif olunub. Elnur Ələkbərov, Fərid Fəyəzoğlu, Günel Habil qızı, Cavid İsmail, ASTV Xəbər.